Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda şəhərə gedən marşrut xəttinə yaxın belə bir üç otaqlı həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin dəhlizindəyik, burası evimizin dəhlizidir. Burada sağda yerləşir mətbəximiz. Gördüyünüz ki, evimiz tam təmirli evdir. Cüddaşla inşa olunub. Burada yerləşir sanitar qovşağı, aksesuarlar quraşdırılıb. Burası evimizin qonaq otağıdır, belə bir geniş işıqlı qonaq otağı var. Bütün otaqlarda kombi xətti çəkilib. Evimiz cüddaşla inşa olunub, təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Yerləşdiyi yerdə Xırdalanda yaxşı yerdə yerləşir. Burası evimizin ikinci otağıdır. Tavan dizaynla işlənilib. Burası evimizin üçüncü otağıdır. Ümumilikdə üç otaqlıdır. Gördüyünüz kimi tam təmirli. Qazı suyu işığı çəkilib. Yaşayışa tam hazır vəziyyətdədir. Evimizin qiyməti, startın qiyməti 54.500 manatdır. Real müştəriyə təbii ki, indirim olunacaq. Evimiz kürsülü evdir. Burada belə bir həyəti də var. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağ olun, qalın.